Qazaxıstanda baş verən aksiyada iştirakçılar Almatıda meriya binasından sonra şəhər prokurorluğunun binasında da yanğın törədib. Bundan əlavə, Prezident Administrasiyasının binası da yandırılıb. Bu barədə Qazaxıstan mətbuatı məlumat yayıb. Prokurorluqla yanaşı, hakim Nur Otan Partiyasının da rayon filialının binası yandırılıb. Qeyd edək ki, Qazaxıstanda qaz tariflərinin bahalaşmasına qarşı başlayan aksiya hökumətin geri çəkilməsinə və qiymətləri endirməsinə baxmayaraq davam edir. Люди горят идут. Прокуратура.